Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri. Həkim, müəllim, yazar, şair İlqar Tağrıoğlu-Tağıyevin YouTube-da İlqar Muslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bu gün sizlərə Azərbaycan kimya elminin nəhənglərindən biri, görkəmli alimimiz Tağı müəllim Tağıyev haqqında, onun elm əsərləri haqqında məlumat verməyə çalışacağam. Əziz dostlar, Pedagoji elmlər doktoru, professor Tağı müəllim Tağıyev Azərbaycanda kimya elminin müxtəlif sahələrinin inkişafında çox böyük xidmətlər göstərmişdir. Belə ki, kimyanın müxtəlif sahələri üzvi kimya, qeyri-üzvi kimya, kolloidal kimya, analitik kimya, fiziki kimya, kompleks birləşmələr kimyası, bioloji kimya və s. kimyanın müxtəlif sahələri üzrə sanvarlı elmi əsərlər yazaraq dərc etdirmişdir. Tağı müəllim ölkəmizə yeganə Elmlər doktoru, professordur ki, kimyanın tədris metodikası üzrə doktorluq dissertasiyası müdafiə etmişdir. Tağı müəllimin yüzlərlə, minlərlə tələbəsi həm ölkəmizdə, həm xarici ölkələrdə böyük fərəh hissi ilə öz peşələrini davam etdirirlər. Tağı müəllimin yetirdiyi tələbələrdən saysız hesabsız həkimlər, müəllimlər, elmlər namizədi, elmlər doktorları, kimya müəllimləri və s. vardır. Əziz dostlar, professor Tağıyev Azərbaycanda kimya elminin inkişafında göstərdiyi xidmətlərlə yanaşı, yazdığı elmi əsərlər də çox böyük aktuallığa malikdir. Bugün sizlərə Tağı müəllimin elmi əsərlərindən bəzilərini təqdim etməyə çalışacağım. Tağı müəllimin 200-dən çox elmi əsəri, 100-dən çox kitabı nəşr edilmişdir. Bunlardan biri Kompleks birləşmələr kimyası, gördüyünüz kimi, Ali Məktəb tələbələri üçün yazılmış dərslikdir. Kompleks birləşmələr kimyasında məsələ həlli nümunələri, yəni Ali Məktəbin kimya fakültəsinin tələbələri üçün dərslikdir. Kimyanın tədrisində şagirdlərə ekoloji biliklərin verilməsi ilə əlaqədar yazdığı dərs vəsaiti də sanballı əsərlərdən biridir. Tağı müəllimin kimyanın tədris metodikası üzrə 2 cilddir. Pedagoji Universitetinin kimya fakültəsinin tələbələri üçün yazdığı dərs vəsaitlərini də misal göstərmək olar. Əziz dostlar, bundan başqa Tağı müəllimin kimyanın tədris üsulu ilə bağlı praktiki dərslərin aparılmasında praktikumların da böyük əhəmiyyəti vardır ki, Tağı müəllim bu haqda elmi əsərlər yazmışdır və bu əsərlərlə sizləri tanış etmək əlbəttə ki, sizlərə çox fayda verəcəkdir. Kimyanın tədrisində fəal təlim üsullarından, yəni müasir təlim texnologiyalarının istifadə adı dərs vəsaiti də bunlardan biri sayıla bilər. Əziz dostlar, bundan başqa Tağı müəllimin, professorun kimyanın tədrisində şagirdlərin ekoloji tərbiyəsi adlı vəsait də həm ali məktəb, həm orta məktəbin kimya müəllimləri üçün çox faydalıdır. Kimyanın tədris üsulu praktikumu da bu zəmində olan kitablardan biridir. Gördüyünüz kimi kitabın öncəlidir və arxa tərəfində professorun şəkli və yaradıcılığı haqqında qısa məlumat verilmişdir. Bundan başqa üzvi və qeyri-üzvi kimyanın tədris metodikası adlı sanvarlı 2 cildli dərsliklər də nəşr edilmişdir. Professorun yazdığı üzvi kimya tədris metodikası gördüyünüz kimi nəfis bir kitabdır. Kitabın arxasında professorun şəkli və yaradıcılığı haqqında məlumat verilir. Və o cümlədən qeyri-üzvi kimya tədrisi metodikası. Gördüyünüz kimi bu kitabda çox nəfis tərtib olunmuş kitablardan biridir. Bundan başqa əziz dostlar, görkəmli alimimizin orta ümumi təhsil məktəblərinin kimya müəllimləri üçün yazılmış kimya dərslərində şagirdlərin ekoloji tərbiyəsi və fənlərarası əlaqədə ekoloji biliklərdən istifadə adlı sanballı monoqrafiyasında misal göstərmək olar. Gördüyünüz kimi bu da qalın cildli kitabdır. Kitabın ön tərəfi və arxa tərəfində isə professorun yaradıcılığı, şəkli və yaradıcılığı haqqında məlumat verilir. Bundan başqa professorun kimyanın tədris metodikası adlı 2 cildli sanballı dərsliyi monoqrafiyasında kimya orta məktəbin kimya və ali məktəbin kimya fakültəsinin tələbələri üçün və orta məktəbin kimya müəllimləri üçün çox faydalıdır. Əziz dostlar, professor görkəmli alimimiz Tağı müəllim Tağıyevin əsərlərini, onun elmi fəaliyyətini, yaradıcılığı haqqında saatlarla, günlərlə danışmaq olar və onları saymaqla bitməz. Həm orta məktəb müəllimləri, həm ali məktəb müəllim tələbələri üçün yazılmış bu əsərlər sözsüz ki,
gənclərimizə çox böyük fayda verir və məsləhətdir ki, bu əsərlərdən istifadə edib faydalansınlar. Bundan başqa, kimya sahəsində praktik işlər görən, elmi təcrübələr aparan aspirantlar, dissertantlar və tam əlmi əsərlərindən geniş istifadə edirlər. Təkcə Gəncə Dövlət Universitetinin deyil, ölkəmizin digər pedagoji universitetlərinin də kimya fakültələrinin tələbələri bu əsərlərdən faydalanırlar. Əziz dostlar, çıxışımın sonunda görkəmli alimimiz, Azərbaycan kimya elminin nəhənglərindən biri Tağı İbrahimoğlu Tağıyevə uzun ömür, can sağlığı, gələcək fəaliyyətində uğurlar arzulayırıq. Belə ki, qocaman Ağsaqqal professorumuzun 83 yaşı var. Hələ də bu Ağsaqqal müəllim yenə öz fəaliyyətini davam etdirir və kimya elminə yeni-yeni töhfələr bəxş edir. Biz də ona uzun ömür, can sağlığı və gələcək fəaliyyətində daha böyük nailiyyətlər, uğurlar arzulayırıq. Diqqətinizə görə çox sağ olun. Gözəl günlər, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.